zor orta prinsiplə pensiya alan şəxslərə verilən 200 manat maddi yardım gələn ildən bərabər hissələrə bölünməklə pensiyalar bunu Dövlət Sosial Müdafiə Fondunun pensiya təminatı departamentinin müdiri Əvaz İsmayilov sosial sahatda deyib. O bildirib ki, artıq bu təbəşürəyə uyğun olaraq Dövlət Sosial Müdafiə Fondu tərəfindən müvafiq layihə hazırlanaraq aidiyyətli qurumlara təqdim edilib. Layihədə qeyd edilib ki, 200 manat maddi yardım aylara bölünərək pensiyanın məbləğindən nəzərə alınsın və növbəti ildən də indeksləşdirilməsi aparılsın. Qanunvericiliyə ediləcək dəyişiklikdən sonra həmin məbləğ ailələr üzrə 16 manat 67 qəpik olmaqla pensiyalara əlavə ediləcək.